gidiyorum. İl yarımda ben kapılardayım. Hansı kuruma gedirəm. Sonra şirkete gedirəm. Maddeler evin siyahı da yoxdur. Evin yazılmıyor. Ben benim bu evim göyə uçub, yere girip, hara girip, ben nətər yaşayayım. Çok düşmeyen evlerin hamısını remont edip, kombisini de çekip edirlər. Ama ben bu xəstəyinə kalmışam kapılarda. Kanalımıza müraciət edən Tərtər rayon sakini Əzizə Quliyeva deyir ki, 44 günlük vətən savaşında onların evi ziyan görüb və yaşamağa yararsala gəlib. Buna baxmayaraq onların evi indiyənə dək təmir olunmayıb. Aidiyyatı qurumlara müraciət etsə də onların evinin siyahıya düşmədiyi bildiriblər. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısına müraciət edərək köməklik edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Tərtər şəhəri Axundov küçəsində yaşayıram. 44 günlük müharibədə qaşqınlıqdan qayıtdıq. Mən apardılar Kəngəri məktəbinə yığdılar. Mən xəstəmi Kəngəri, bax bu xəstəni mən Kəngəri məktəbində saxlaya bilmədim. Gətirdim onu kiralarda, qapılarda qalmışam. İl yarımdır mən qapılardayam. Hansı quruma gedirəm, hara gedirəm, Tofiq müəllimin yanına gedirəm, katibin yanına gedirəm. Ondan sonra şirkete gedirəm, maddeler evin siyahı da yoxdur, evin yazılmıyor. Ben benim bu evim göyə uçub, yere girip, hara girip, ben nətər yaşayayım. Mənim evim pis gündədir, bizim şikayetimizə baxmırlar. Top düşməyən evlərin hamısını remont edib, kombisini də çəkib gedirlər. Ama ben bu xəstəyinə kalmışam qapılarda. Siz icra hakimiyyətin qəbuluna girmişsiniz? İcra hakimi, bəli, girmişəm. Ma deyir ki, get, adını gəl, başdan gələnlər gəlir sənin adını yazmayıb. Kimdir icra hakimiyyətiniz? Müstəqim müəllimdir icra hakimiyyətimiz. Tofiq müəllimi də yanına getmişəm. Tofiq Kərimovun da, bu rayona gələn şirkətin adını bilmirəm, o şirkətə də getmişəm. Hamısı ma deyir ki, sənin adın siyahıdır, evin siyahı da yoxdur. Pərvizin də yanına getmişəm, Pərviz gəlin ma deyir, siyahı da yoxsan. Sizdən artıq dərəcədə, hörmətli prezidentimizdən artıq dərəcədə xahiş edirəm. Mənim işimə baxsınlar, mən də vətəndaşam, mən də yoldaşım döyüşüb, Qarabağ müharibəsində döyüşüb. Birinci müharibədə. Mənim ailəm var. 11 baş külfətlə mənim evimə bomba düşür. Mən bir dənə çöpün yiyəsi döyürəm. Bir dənə əşyam yoxdur. Hörmətli prezidentimizdən xahiş edirəm. Artıq dərəcədə. Getmişəm müstəqim müəllimin yanına. Ma deyir ki, sənin adın siyahıda yoxdur. Mən pis vəziyyətdəyəm. Top düşüb, evim, eşiyim dağılıb. Bütün əşyam batır. Mənim külfətim çöp. Hörmətli prezidentimizdən xahiş edirəm. Tərtər şəhərinin katibi, icra hakimiyyəti, müstəqim müəllimə göstəriş versin, mənim işimə baxsınlar, mənim işimə, Pıravın üstünə gedirəm, mənim işimi gör, Pərvizin üstünə gedirəm, mənim işimi gör, madir, get prezidentə şikayət elə, əlim hara çatır ona şikayət, mənim əlim də sağ çatır, hörmətli prezidentimiz, xahiş edirəm artıq dərəcədə, hamının hayına çatırsa, mənim də hayıma çatır.